qonağımı də hörmətli tamaşaçılar sizə ə, xatırladım ki, İctimai Nəzarət Koalisiyasının sədri Rəsim Məmmədovdur. Rəsim müəllim sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Ə, siz İctimai Nəzarət Koalisiyasının sədrisiniz, eyni zamanda dünya azərbaycanlıları ilə sıx təmasda olan bir insansınız. Biz istərdik ki, milli liderin ə lopçilik Azərbaycanın diasporası fəaliyyətinə verdiyi xidmətlər haqqında sizinlə söhbət edəcək. Siz dünya azərbaycanlıları ilə hər zaman görüşmüsünüz və özünüz də yaxşı bilirsiniz ki, Ulay Öndər Azərbaycanda ikinci dəfə hakimiyyətə gəldikdən sonra etdiyi bütün səfərlərdə ticarətçilərimizlə görüşürdü və onlara Azərbaycanı sevmək, tanıtmaq kimi tapşırıqlar verirdi və bu günləri bax həmin xatirələri dünyada yaşayan azərbaycanlılar necə xatırlayırlar? Çox sağ ol Meymən Məmməd. Mən də bu gün səhər səhər 12 dekabr xalqımızın yaddaşında e, qalan bu tarixi gün, olanların cismani olaraq bizdən ayrılan günüdür. 12 dekabr eyni zamanda mənim də doğum günümdür. Birbaşa mən bu studiyadan Ulu öndərin məs imzası ilə 1999-cu ildə orqan və transplantasiya haqqında sərəncam imzalamışdı və 1999-cu ildə Ulu öndərin doladığı sərəncam Yəni bu günkü gün 2015-ci il 12 dekabrda artıq dahi Heydər Əliyev haqqında fikir söyləmək şərəfinə nail olmuşam. Məs bu da birbaşa ulu öndər ha ulu öndər Heydər Əliyev hakimiyyətinin birbaşa ulu öndərin Azərbaycan xalqının tibbindəki xüsusi müstəsna xidmətləridir ki, 1999-cu ildə xalqın problemlərini öncədən qabaqlayaraq və bu fərmanı imzalamışdı 2008-ci ildə dekabr ayının 12-sində mən həyata qayıtmışam və bunun çündə Uğunlər e, Heydər Əliyev haqqında bütün vətəndaşlar, bütün xalqlar, bütün digər xalqlar hər kəs sevir. Bəşəriyyəti dərk ediyən, dünyanı dərk ediyən bütün ziyalı, e, sabaqlı insanların hamısı Uğunləri sevir. Çünki Uğunləri sevmək üçün onu dərk etmək lazımdır. Uğunlərin böyüklüyü, dahiiliyi bütün dünya xalqlarının liderlərinin dediyi fikirlərdə məlumdur. Ulu öndər haqqında deyilen fikirlər, yazılan yazılar, şeirlər, mahnılar inanın ki, o azdır. Çünki Ulu öndər e, bəşər tarixində xalqlara bəxş olunmuş dahiilərdən yecanesidir ki, o e, bütün e, ekitet, bütün parametrləri ilə dahiliyə layiq, heç bir güsür və heç bir noksan olmayan, ömründə heç vaxt yalan danışmayan, ədalətə, haqqə vijdana, əxlaqa sığınaraq öz xalqını, millətini, gələcək xoşbəxtliyi üçün həyatını yandıran bir şahi şəxsiyyətdir. Və inanırım ki, o öndərsevənlərin biri də və birincilərindən də mənəm və o öndərin Azərbaycançılıqla bağlı, lobbiçiliklə bağlı, dünya azərbaycanlılarının, dünya səpələnmiş azərbaycanlılarının vəhdət-vahid şəkildə toplamağı, vahid şəkildə onların təşkilatlanmasında genc içində hakimiyyətə gəlməsindən mən bunu dəfələrlə demişəm. Hələ 1969-cu ildən, hələ 1969-cu ildən öncəki illərdə xüsusi xidmət orqanlarına sıravi və rəhbərlik etdiyi dövrdən Azərbaycan xalqının başına gətirilən, Azərbaycan xalqına olan biganəlik, Azərbaycan xalqına olan soyuqluq Sovetlər dövründə imperiya tərəfindən bütün bu qüsurları, bu soyuqluğu aradan götürən Məhsədər Əliyev zəxəsi olmuşdur. Uğlundur Heydər Əliyev e ciddi bütün yerlərdə, düşdüyü bütün şəraitlərdə, bütün mühəttə ancaq özünün daxiliyni, onun özünün ilahi bəşəri bir e, şəxsiyyət olmasını birbaşa öz əqidəsi ilə, öz e, düşüncəsi ilə birbaşa əks etdirmişdir. Mən Heydər Əliyev haqqında e, danışmaq mənim üçün çox böyük bir şərəfdir. Bəlkə də mənim illərdən arzuladığım bir arzudur ki, fürsətdirsün ki, mən Əliyev olan o tarixi şəxsiyyəti olan sevgimi bir az azıcık da olsun Azərbaycan xalqına, Azərbaycan vətəndaşlarına çatdırım. Mən üzümü tutur Azərbaycan vətəndaşlarına Azərbaycan gəstiyini demək istəyirəm ki, kim ona inanarsa, onunla yüksələcək, sevinəcək, güləcək, xoşbəxt güllər görəcək. İnanın ki, insanlar inancını eee düzgün istiqamətləndirərsə, insanlar inancını dahiylərə, şəxsiyyətlərə, alimlərə, akademiklərə Cəmiyyətin sayılan şəxsiyyətlərinə söhbət vəzifədən getmir. Vəzifə müvəqqəti bir şeydir. İnsanın vəzifəsini ilahi verməlidir. Görün, e, daha heydərli vəzifəsini Allah Tala necə veribsə, Məkkə açılır, Kəbə açılır onun qarşısına. Bu müsəlmanlara bir mesajdır, bu dindarlara bir mesajdır ki, bu günlər Allahın ən gözəl, ən sevilən, ən yaxın bəndəsi, Allahın ən yaxın sevdiyi bəndəsi bəşər tarixində ulandır olub ki, bu 10 milyon əhalinin zəxəsini 10 milyon əhalinin sevgisini, 10 milyon əhalinin ə, bütün gözəlliyini Heydər Əliyev özündə cəmləşdirib. Heydər Əliyevdə olan enerji, Heydər Əliyevdə olan duha, Heydər Əliyevdə olan uzaqgörənlik bu ancaq və bəşəri ilahi bir xüsiyyət idi. Bu günlərin tarix bir çox bəşəri çətkətlər yetişdirir. Ancaq gəlin görək ki, ən çətin vaxtlarda yalandan qaçmaq, dövlətin gücünü onun ədalətində görmək Xalqın dövlətlə vəhdətini, xalqın dövlətlə səmimiyyətini ancaq insanların sadəliyində səmimiliyəndi görbək. Bu günlərdə Azərbaycanda baş verən bütün gözəlliklər, Azərbaycanda gördüyümüz bütün e, e, yanan o çıraqban birbaşa Heydər Əliyevin simasındakı gülüşdür yanır. İnanın ki, Heydər Əliyev adı gələndə sizin televiziyalarınız Azərbaycanın son vaxtı Bakının görünüşünü o e, yanan bir günəş kimi parlayan, günəş kimi görünüşünü mən gözümün önündə o gözəlliyi yox, Heydər Əlifin gülüşü gəlir. Bu günlərim gənclərimiz Heydər Əlifin aforizmlərindən istifadə etməlidir. Bu gün gənclərimiz Heydər Əlifin dediyi bütün fikirlərə yanaşmalıdırlar. Hər səhər duranda insanlar başqa-başqa düşüncələr yox, Azərbaycan xalqının bəşər tarixində heç vaq bu dərəcədə yüksəlməyən İNCAF eləmiyan, bu dərəcədə bolluğu olmayan bir vaxta gətirib çıxardan Məhsdə Heydər Əliyevdir. Bu gün халqımız, bu gün gənclərimiz, cəvanlarımız Heydər Əliyevimin ataları olmalıdır. Bu günlərim görün Azərbaycan Heydər Əliyevin ideyası, Heydər Əliyevin yaratdığı mühit idarə edir dövləti. Məscidlərimiz açıq, sərbəst düşüncə sahibi, sərbəst ibadətlər, e, multikulturalizm, bütün din azadlığı istənilən dinin qəbul edib o dinə iteyat edə bilərsən istər Azərbaycanlı olsə də digər millət ol azadlıqlar yəni bütün bunların hamısı Azərbaycanda e, dünyəvi döv dövlətin dünyəvi bir təfəkkürün dünyəvi bir dahiinin süzülən beynindən süzülən bir ideyalar üzərində inşaf edən bir dövlətdir. Bu günlərim nə qüsurlar varsa bu günlərim son dövrdə olan çatışmazlıqların hamısı ulu öndər ideyasından uzaqlaşmaqla onun ayrılıq olur. Bu günlərim Bu ideya bizi ancaq gələcək xoşbəxtliyə, gözəlliyə aparacaq. Bəli, Herkes, on, siz elə maraqlı danışırsınız ki, vermək istədim suallarımı da cavablandırırsınız. Bax, elə danışma, danış dediklərinizdən çıxış edərək belə bir sual vermək istədim ki, bu günləri Heydər Əliyev ideyaları necə təbliğ olunur? Bu günlərim Heydər Əliyev ideyasına artıq heç təbliğə ehtiyac yoxdur. Bütün hər yerdə görürsənsə o lideri görürsən. Hara baxırsansə onun izi var, hara baxırsansə onun əməyi var, onun düşüncəsi var. Bu günlərim ə e, Uğur öndərinin icazəsi artıq göz qabağındadır. İstər Azərbaycanın səhiyyəsində, istər Azərbaycanın mədəniyyətində, istər Azərbaycanın iqtisadiyyatında, istər Azərbaycanın xarici beynəlxalq siyasətində bütün sahələrdə Heydər Əliyev bir brend yaradı və bütün dünya Heydər Əliyev zəkası qarşısında acizdir. Dünyanın böyük dövlətlərinin gücləri, dünyanın böyük bir ə e, gücləri özündə birləşdirən idarəetmə mexanizmi olan o beyinlər Heydər Əliyev cəhəsinin ruhusunu hələ də bir oyda -də dərk edirə bilmirlər. Bu bir ilahi verici idi. Mən deyərdim ki, asabucaftan gələn bir e, enerji idi. İlahiin Heydər Əliyevin bütün e, bu e, deyimselər ki, bu möhtəbər yerlər ki var ki, dini ziyarətçilər var ki, hələ Sovetlər dövründə 50-ci 40-cı illərdən ilahiyyəyə bağlanıb öz ürəyində ilahi sevgini yaşadan daha şəxsiyyətli Heydər Əliyev. Bu günlərim Heydər Əliyevin eee qoruyucusu Allahın mələkləridir. Fikir verin, insan yaşayarkən şərəfli ömrü yolu keçir, xalqın tükenməz sevgisinə layiq olur və el çatmaz zirvəyə ocanır. Bu gün bizim eee eee Heydər Əliyev kürsəsində tədbirimiz olacaq halqın şərəfli ömür yolu, halqın düşənməz sevgisi, əl çatmaz zirvə adlı güşəmizdə bu güşələr hər bir insanın qəlbində var, inanın ki. Sadəcə olaraq bunu edər eləfi sevmək üçün, edər eləfi sevdirmək üçün ancaq onun iziyasını yaşatmaq, onun arzu və istəklərinə uyğun, onun istədiyi kimi vətəndaş olmaq, onun istədiyi kimi vətəndaşlar özlərini cəmiyyətdə aparmalıdırlar ki, Dünya baxsın Azərbaycan gəncliyinə, dünya baxsın Azərbaycan халqunun yetişdirdiyi övladlara. Necə oradan, görmək istirdi? Bir daha xatırladaq, bizə baxan gənclər eşitsinlər. Bilirsiniz, ulu öndər Heydər Əliyevin düşüncəsi халqunun hər bir övladını bilimli, savatlı, zəkalı, əxlaqlı, tərbiyəli, böyük üçün yerini bilən, anında yerində, eee, hazır cavab olmaq və məntiqə əsaslanaraq məntiqi düşüncələrlə cavab vermək İstər ceymində, istər saç düzümündə, istər onun düşüncəsində, cılı sistərə qapılmamaq. Bu gün insanlar maddiyyata bağlanıb, ancaq bilmirlər ki, dünyanın bütün var dövlətini yığsan, o maddiyyət sənə mənəviyyat ala bilməyəcək. Və bu günlərim dünya ölçələri milyardlar, trilyonlar xəstəyə ki, ikinci bir daha heydər Əliyev yaratsınlar. Bu mümkündürmü? Bu heç nə ilə alınmaz. Onun üçün də mən Azərbaycan gəncliyinə hər gün Uloanlar Heydər Əliyev müqəddəs ideyalarına itaat etmək hürmətlə yanaşmaq və onun afərizmləri, onların stoluçu kitabları olmalıdır və həmin o afərizmlər, həmin o ideyaları, necə ki Quran ayələri hər bir müsəlman üçün mütləq və vacib bir şərt olduğu kimi, ulu öndərimizdəki ideyalarda, həz bir Azərbaycançı, Azərbaycanlı üçün, həz bir Azərbaycançılıq ideologiyasına xidmət ediyən bir vətəndaş üçün bir stoluçu bir nümunə dəftərcəsi olmalı, kitab olmalı ki, hər gün o afərizmləri Hər bir insan öz həyatına tətbiq eləyərsə, hər Və bir cəmiyyət vətən sevgisində bəli, istiqamətlənmiş bir ideyalar, bu dəyərlər, milli dəyərlər, bu günlərim dövlətçilik təfəkkürü yoxa çıxıb. İnsanlar dövlətçilik təfəkkürü. Bu günlərim dövlətim, xalqım, millətim sağ olsun. Bu günlərim cılız-cılız sistemlərlə -cılız dövlətdən, dövlətçilikdən, hakimiyyətdən incəmir olmaz. Çünki bu dövlətin qurucusu, memarı elə bir dahi şəxsiyyətdir ki, ilahinin gücündən başqa Heç bir güc bu fundamental Azərbaycan dövlətini heç vaxt sarsıla bilməz, çünki ulu öndərim qurduğu dövlətdir və onun layiqli davamçısı İlham Əliyev tərəfindən və ən əsası da hər birimizə Azərbaycançılıq məfkurəsinin nə olduğunu öyrətdi. Biz fəxr elədik, qovaq otanırdıq Azərbaycanlı olmağımıza. Bəzən bir çox yerdə Azərbaycanlı olmaq üçün bir balaca müəyyən insanlar var ki, çətinliyi çəkirdi bu sözü deməyə. Ancaq bu günlərimizdə elə-elə bir müstəqil, elə bir möhtəşəm dünyəvi bir dövlət qurdu ki, Biz hər birimiz Azərbaycanlı olma olmağımızdan qürur duyuruq, şərəf duyuruq. Ancaq mütləq vacibdir ki, bu qürur, şərəf həmişə hər vaxt biz bunu duyğularla yaşayaq. Müəyyən bir xırda bir hisslərlə, cılız bir hisslərlə heç vaxt o, ə, həmin qürurdan uzaqlaşmayaq. Çünki insanı hər bir yerə çatdırar inanc. Bəs bu günlərimdə məs belə bir şeyləni tamamlayım. Eee, deməli, eee olur haləsiz ulu türkün bir şeiridir əyləşib öz yerində azadlıq pənahı tək güclü əzəmətlidir azadlıq Allah tək kim ona inanarsa onunla yüksələcək sevinəcək güləcək xoşbəxt günlər görəcək şəhidlərin al qanı torpağa hopmayıp yox dolaşır damarlarında dolaşır ildırım tək apar Azərbaycanı qərbdən şərqə doğru ey ataturk nəfəsli Heydər Əliyev. Mən fəxr edirəm, Azərbaycan xalqı fəxr etməlidir ki, Azərbaycan xalqının dünya xalqları içərinə təkrarı olmayan, özünə məxsus şəxsiyyət və dahi liderimiz var. Allah ona gəni-gəni rəhmət eləsin. Allah Azərbaycan xalqını qorusun. Allah Azərbaycanımızın prezidentimizi qorusun, onun ailəsini qorusun. Hər kəs onun ətrafında gözəl gələcəyə doğru bu çətin gündə Maddiyyata bağlı gündə onun ətrafında sıx birləşək ancaq fərdlərə yox, prezidentə xidmət edir. Təşəkkür edərək elə bu 20 notlarla da sizinlə söhbətimizi yekunlaşdırırıq və tamaşaçılarımıza siz xatırladırıq ki, qonağımız İctimai Nəzarət Koalisiyasının sədri Rəsim Məmmədovdur.